Salam dəyərli izləyicilər, hər kəs xoş gördük. Gördüyünüz smentallar satılır. İki baş heyvandır, ikisi də yanı balalıdır. Biri erkək balaylandı, biri dişi balaylandı. Qiymətləri 3600-3700 civarında dəyişir. Gördüyünüz kimi, maşallah olsun, təmiz cinsdilər. Gün ərzində təmiz, baladan əlavə, hərəsi 20 litr süd verir. Gördüyünüz kimi heyvanlar göz qabağındadır. Heyvanlar ikisi də tərkərdə yerləşir. İstəyən olsa hər kəsdən xahiş edirəm. Real alıcılar əlaqə saxlasın. Bu gözəl heyvanları əldə etsin. Hər kəsdən xahişim odur. Videoları sona can izləyin. Like verin. Bəyənin. Videolar önə çıxsın, biz də belə videoları daha geniş çəkmək, sizlər üçün paylaşaq.